Salam, hörmətli izləyənlər və dinləyənlər. Bugünkü qonağımız ədəbi mütəsəvvif, araşdırmacı yazar Abdul Elçindir. Salam Abdul müəllim. Sizinlə ədəbi təsəvvür söhbətində bir daha birlikdəyik. Sizə bu söhbətimizdə İslam, təsəvvür və xoşbəxtlik mövzularında bir neçə suallarımız olacaq. Buyur. Birinci sualımız budur. İslam nədir və bugün İslam yaşanırmı? Razı olsun. Sevgili dinləyicilər, izləyənlər, biz də sizinlə bir daha görüşmənin hüzuru, xoşbəxtliyi içərisindəyik. Bu günləri bizə olan suallar, bir neçə suallar olacaq. O sualların birincisi, İslam nədir və bugün İslam yaşanır? Bu yöndə biz ədəbiyyat və təsavvuf və Quran araşdırmaları içində olmuşuq. Bir neçə ildir, 5 ilə yaxındır ki, bu araşdırma içərisindəyik. Və bu günləri İslamın nə olduğunu Əl-İmran surəsi 19-cu ayət kəlməsində Allah təala buyurur ki, Allah qatında bir tək din İslamdır. Buradan nə anlaşır? İslam sözü, İslam təslim deməkdir. Təslim 4 təslimdən ibarətdir. Yəni Allah qatında, Allah təalanın bizi yaratmasında bir tək muradı var. Bizim xoşbəxtliyimiz və bu xoşbəxtliyi yaşayacaq olan bizim ikinci vücudumuz olan nəfsimizdir. Və bu vücudları sizlə istəyirəm bir bölüşəm. İnsanın neçə vücuddan ibarət olduğunu sizinlə bölüşmək istəyirəm. Birinci vücudumuz Allah təala Hicr surəsi 26-cı ayət kəlməsində buyurur ki, biz insanı həmain məsnun olan sasəlindən yaratdıq. Və ikinci vücudumuz olan nəfsimiz isə Şəms surəsi 7-ci ayət kəlməsində Allah təala belə buyurur. And olsun o nəfsi səvva edənə, 7 mərtəbədə səvva edənə. Yəni, əmmara, ləvvamə, mülhümə, mütmainə, radiyə, mardiyə və təskiyə pillələrinə sahib qılır. Və üçüncü vücudumuz olan ruhumuz, Səcdə surəsi 9-cu ayət kəlməsində Allah təala buyurur ki, onu içinə nəfsi dizayn etdikdən sonra öz ruhundan üfürdü. Beləliklə, insanın üç vücuddan olduğunu Allah təala bizə bu ayət kəlmələrlə açıqlama verir. İkinci vücudumuz olan nəfsimizin 19 xəstəlikləri vardır. Bu 19 xəstəliklərin bir neçəsini sizlə bölüşəcəm. Cəhalət, yalan, zən, zülüm, kin və nifrət və bir neçəsi, yəni bir daha neçələri. Ruhumuzunsa 19 xisləti var, yəni 19 mənəvi gözəllikləri vardır. Bu mənəvi gözəlliklərdən bir neçəsini yenə sizinlə bölüşəcəm. Sevgi, təvazu, iman, səxavət, bu kimi 19 dənə gözəlliklər var. Və Allah təala Müddəssir surəsi 30-cu ayət kəlməsində buyurur ki, 19 üzərinizdədir. Yəni bu 19 üzərinizdədir deyəndə Allah təala nəyi nəzərdə tutur? İnsanda, insanın nəfsinin qəlbində olan 19 dənə
qaranlıqlardan ibarət olan xəstəliklər və ya biraz öncə saydıqlarımız kin, nifrət, yalan, zənn, zülm, cəhalət kimi və ruhumuzunsa 19 dənə gözəllikləri vardır, yəni xislətləri vardır. Bunlar da sevgi, təvazu, iman, ədəb, ədalət, haqq bu yöndə gözəlliklərdən ibarətdir. Fizik vücudumuz sadəcə bu iki ruhumuzla nəfsimizin qəlbi mənasındadır. Yəni ki, necə ki, Allah dostların gözəl bir sözləri var ki, qəzəllərində, şeirlərində həmişə buyururlar ki, məsəl üçün, İmadəddin Nəsimi böyüklərimizdən, böyük dahi şairlərimizdən birisidir. Necə ki, deyir, məndə sığar iki cahan, mən bu cahana sığmazam. Yəni, burada bu fizik vücudun içində iki dənə aləmə aid olan vücuddan danışır. Bu iki dənə vücudumuza biraz öncə saydıqlarımızdan, yəni nəfsimiz və ruhumuzdur. Bu fizik bədən və bunun içində iki dənə başqa bir aləmə aid olan iki vücudumuz. Bu, misal üçün, başqa Məhəmməd Füzuli, dahi şairimizin gözəl bir qəzəli var. Orada buyurur ki, canı canan diləmiş, verməmək olmaz ey dil, nə niza eyləyəlim ki, ol nə sənindir, nə mənim. Yəni, burada canı canan diləmiş. Can deyəndə, Məhəmməd Füzuli, dahi şairimiz, can deyəndə ruhu, insanda əmanət olan ruhu nəzərdə tutur. Canan deyəndə Allahı nəzərdə tutur. Yəni, ruhu bizə üfürən Allah Teala'nın nəzərdə tutur. Və eydil deyəndə, yəni qəlb mənasında, yəni nəfsin qəlbinə. Belə, buradan bu anlaşılır ki, əsas burada bu anlaşılır ki, fizik vücud, yəni bu cismimiz nəfsimizə deyir ki, canı canan diləmiş, bizi götürdüyümüz bu əmanəti Allah diləmiş, verməmək olmaz eydi. Yəni, ey nəfs, nə niza eləyə bilərik, əlimizdən nə gəlir ki, bunu Allah bizə üfürüb, bunu Allah bizə verib və ölmədən öncə bizdən geri istəyir. Yəni, bunu ölmədən öncə geri istəməsini hardan bilirik? Yəni ki, bu Məhəmməd Füzuli sağ ikən bunu yazıb. Bu qəzəli sağ ikən yazıb və bir çox Allah dostları bu yöndə, misal üçün, türk ədəbiyyatından Səid Nursi Həzrətləri gözəl buyurur ki, faniyəm, fani olan istəməm, acizəm, aciz olan istəməm. Ruhumu Rahmana təslim eylədim, qeyri bir şey istəməm. Yəni, daha neçələri Allah dostları, misal üçün, bizim tanıdığımız Dədə Qorqud, Nizami Gəncəvi, Mövlana, Yunus Əmrə, Səid Nursi, Hüseyin Cavid və bir çoxları, daha neçələri bu həqiqəti, bu gözəllikləri, insanın üç vücuddan olduğunu və üçünün də ölmədən öncə Allaha təslim olmasını şeirlərində, qəzəllərində vurğulamışlar. Və biz də bu araşdırma içində ədəbiyyat araşdırmacısı olaraq bunları araşdırdıq və sizinlə əsas hədəfimiz bunları araşdırıb tək özümüz yaşamaq yox, daha ötəsində hər kəslə bölüşməkdir. Bütün bizi dinləyənlərlə, izləyənlərlə, bütün xalqımızla bunları bölüşməkdir məqsədimiz. Yəni, əgər bir insan bir həqiqəti yaşayırsa, mümkündür ki, onu kiməsə, bir qonşusuna mı, bir dostuna mı, bir yaxın qardaşına mı, bir vətəndaşına mı bu həqiqəti bildiyi, araşdırıb tapdığı həqiqəti bölüşməsin. Və bu səbəblə bildik ki, sizlə bölüşdük ki,
insan üç vücuddan ibarətdir və cüzi iradəmiz də daxil olmaqla İslam nədir sualına da gəlincə 4 təslimdən ibarətdir. İslam təslim deməkdir, yəni tərcümə mənada gəlir ki, təslim, amma nəyin təslimi? Əvvəla, ruhumuzun ölmədən öncə Allaha təslimi, fizik vücudumuzun Allaha təslimi, nəfsimizin çirkinliklərdən, mənəvi xəstəliklərdən Allahın zikri ilə təmizlənib Allaha təslimi və cüzi iradəmizin də, yəni azad iradəmizin də Allaha təslimi. İslam bu 4 təslimdən ibarətdir. Və bizim bu günləri sualımızın davamında da sevgili dostumuz buyurdu ki, və bu günləri bu İslam yaşanırmı? Amma görürük ki, nə yazıq ki, ən azı 12 əsr bundan öncədən, 14 əsr bundan öncədən, ta o 11 imama kimi bu həqiqət yaşandı və bugünkü günü ta 12 əsr kesib bu günlərə gəlib çıxmışıq. Bu, bizim bir an öncə saydığımız insanın üç vücuddan ibarət olması və İslamın təslim mənasına gəlməsi, təslimlər də ruhun, cismin, nəfsin və iradənin Allaha təslim olması nə yazıq ki, unudulmuş vəziyyətdədir. Və bu günləri insanlar 5 şərtlə, İslamın 5 şərti ilə qurtulacaqlarını zənn edirlər. Hələ də ola bilsin ki, bizi bu an dinləyənlərin bəlkə də 95%-i hələ də 5 şərtlə qurtulacaqlarının zənnindədirlər. Amma Allah Teala Quran-ı Kərimə nəzər saldığımız zaman Allah Teala'nın bizə çox açıq mesajları görürük. Və bunu da sizlə bölüşməməyi özümüzə yaraşdıra bilmirik. Yəni ki, dura bilmirik yerimizdə. Bir sevgi, bir xoşbəxtlik, bizim bu günləri yaşadığımız, biz bu günləri bu həqiqəti öz başımıza da tapmamışıq. Yəni ki, bunu bu Quran araşdırmasıdır, bu ədəbiyyat, Azərbaycan Türk ədəbiyyatı araşdırmasında biz öz başına eləməmişik. Biz bu günləri bu devrin imamına, yəni Mehdi Rəsula tabiyik. Bu elmi, Quran elmini biz Mehdi Rəsuldan alırıq. Və bunu da sizə deməyə bilmirik. Çünki Quran-ı Kərimdə yüzlərlə ayət kəlmədə hər kəslə bölüşün. Yəni ki, bölüşmək, təbliğ eləmək, həqiqəti insanlara təbliğ eləmək. Bir var, bir hədisdə eşitmişik ki, deyir, Peyğəmbərimizin, Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bir nəfər ərəb gəlir, Peyğəmbərə deyir ki, mən cənnətə necə eləyim, girim, necə cənnətə girə bilərəm. Qayıdır, Peyğəmbərimizin gözəl cavab verir ki, get 5 şərti əməl elə. Namaz, oruc, zəkat, kəlmə-i şəhadət və həcc ibadətlərini yerinə yetirən insan gedəcək yeri cənnətdir. Amma biz Quran-ı Kərimə nəzər saldığımız zaman, yəni Allah dostlarının həyatına nəzər saldığımız zaman, alimlərimizin bu günləri Allah tərəfindən, yəni Allahın təyin elədiyi alimlərimiz tərəfindən onların araşdırmalarına nəzər saldığımız zaman baxırıq ki, qurtuluş 5 şərtlə deyil. Heç kimsə, heç bir insan, heç bir Allahın yaratdığı insan Quranın ötəsinə keçib, mən 5 şərtlə qurtulacağam deyə bir iddia sahibi ola bilməz. Quran-ı Kərimdə Allah Teala Kəhf surəsi 103, 104, 105-ci ayələrində əməllərinin boşa gedəcəyindən xəbər verir. Kimlərin əməlləri boşa gedir? Tutalım, bir insan 15 yaşına çatır və ata-babasının bu 5 şərti yerinə yetirdiyinə şahid olur və bu səbəbdən o 15 yaşına çatan bir gənc, istər qadın olsun, istər kişi olsun, başlayır o 5 şərtə əməl eləməyə. Yəni, namaz qılmağa, oruç tutmağa, zəkat verməyə, imkan varsa həccə getməyə və kəlmə-i şəhadət gətirməyə. Yəni, İslamın 5 şərti ilə
qurtulacağını zənn edərək başlayır ibadətlərə. Və bu ibadətlərə başlayan insanların aqibətini Allah Teala Quran-ı Kərimdə belə açıqlayır ki, Kəhf surəsi 103-də deyir, əməlləri baxımından daha çox hüsranda olanlardan xəbər verirmi? Onlar gözəl əməl işlədiklərini zənn edirlər. Və Kəhf surəsi 104-105-ci ayəsində də Allah Teala buyurur ki, onlar bizim ayələrimizi və bizə qovuşmağı inkar etdilər. Onların bütün əməlləri həva oldu. Yəni, nə səbəblə həva oldu? Allahın ayələrini, hansı ayələrini? Hidayət ayələrini. Yəni, insanın ölmədən öncə Allaha təslim olacağına dair olan, bunu anladan, bizə çatdıran, yəni təslimiyyəti bizə çatdıran, həqiqəti bizə çatdıracaq olan ayələri inkar etdilər və Allaha qovuşmağı inkar etdilər. Yəni, Allaha qovuşmaq deyəndə çox zaman bizə suallar olur ki, qovuşmaq deyirsiniz də, yəni bunu biz eşitməmişik, biz bilmirik bunu. Ki, bu günə kimi bizim dədə babamızdan biz 5 şərti öyrənmişik. Yəni, bu qovuşmaq nədir? Qovuşmaq gedək özümüzü öldürəkmi? Biz də onlarla bölüşürük ki, qovuşmaq deyəndə, necə ki, Hicr surəsi 29-cu ayət kəlməsində Allah Teala insanı yaratmadan öncə bütün mələklərə, cinlərə deyir ki, mən yer üzərində bir bəşər yaradacam, bir insan yaradacam. Ona ruhundan üfürdüyüm zaman səcdə edin. Bu əmri verir və Hicr surəsi 26-cı ayət kəlməsində bu fizik bədənimizi yaradır, həmayin məsul olan sasəlindən yaradır və ikinci vücudumuz olan Şəms surəsi 7-ci ayət kəlməsində nəfsimizi səvva etdiyindən, dizayn etdiyindən danışır və üçüncü vücudumuz olan ruhun ölmədən öncə Allaha qovuşmasını, yəni ki, ruhun üfürülməsini bizə anladır. Yəni, Səcdə surəsi 9-cu ayət kəlməsində üçüncü vücudun, Səcdə surəsi 9-cu ayət kəlməsində üçüncü vücudu üfürür və bu üçüncü vücud ki, Allahdan üfürülür, Allahdan üfürüldüyü üçün bir imtihan olaraq biz insanları bu əmanət olan ruh imtihan olaraq bizə üfürülür. Və bu gün də hər devrin öz hidayətçisi olduğu kimi bu devrin də öz hidayətçisi var. Həzrəti Mehdi əleyhissalam bu devrin hidayətçisidir və bu şifrə, yəni Allaha qovuşmağı diləmə şifrəsi. Yəni, ölmədən öncə Allah Taala'nın üfürdüyü əmanət olan ruhu ölmədən öncə Allaha qovuşturmağı diləmək. Bu duanı diləmək, bu devrin imamı olan Mehdi Rəsulun şifrəsidir, yəni hidayət şifrəsidir. Yəni, bir insanı, misal üçün, Mehdi sözünün mənası hidayət edən, hidayətçi mənasından, yəni ki, hidayətçi deməkdir. Hidayət nədir? Hidayət, Əl-İmran surəsi 20-ci ayəsində, 120-ci ayəsində, Əl-İmran, Bəqərə 120, Əl-İmran surəsi 73-cü ayəsində Allah Teala buyurur ki, hidayət Allaha qovuşmaqdır. Yəni, buradan anlaşılır ki, insanda nədir ki, Allaha qovuşacaq? Fizik vücuddur, torpaqdan gəlib torpağa qayıdacaq. Nəfsdir, bərzah aləminə aiddir, yəni ki, Allaha qovuşa bilməz. Allaha qovuşacaq olan, Allahdan üfürülən ruhdur. O ruh ki, Allah Teala Asaf surəsi 72-ci ayət kəlməsində buyurur ki, deyir, əmanəti, şübhəsiz ki, biz əmanəti göylərə, dağa, yerə təklif etdik, onu yüklənməkdən qorxdular və ondan çəkindilər. Onu insan yükləndi, çünki o nəfs çox cahil və çox zalimdir. Yəni, burada cahillik nə mənada? Yəni, Allah Teala insana bütün dağa, göyə, yerə təklif edir, ruh olan əmanəti. Heç kəs bunu yüklənmir.
bir şuur sahibləri olduqları üçün, yəni ki, bütün yaradılmış bir şuur sahibi olduğu üçün iradəsinin olduğunu düşünür ki, iradəm yoxdur. Mən bunu necə, əgər bir əmanət verilirsə mənə, mən bunun birinci iradəm olmalıdır ki, onu istəyə bilim. İradəm olmadığı üçün, iradəsi olmadığı üçün bütün o dağın, yerin, göyün götürə bilmir. Həm də götürsə belə, Allah onu versə belə, yenə iradəsi yoxdur ki, onu Allaha qoşdurmağı istəyər, təslim eləmə, əmanəti qaytarmaq istəyər. Yəni, iradəsi olmadığı səbəbi ilə və nəfsi olmadığı səbəbi ilə əmanəti yüklənmir. Əmanəti yüklənən nə olur? Cahil və zalim olan nəfsimiz. Azad iradəsi ilə Allah Teala təşkil edən kimi nəfsində də doyumsuzluq olduğu üçün, nəfsinin mənəvi qəlbində xəstəliklər olduğu üçün Allah əmanəti təşkil edən kimi əmanəti götürür. Və bu səbəblə, o səbəblə götürür ki, cahildir. Necə ki, ayət kəlmənin sonunda buyurur ki, cahil və zalimdir. Cahil bu səbəblə Allahın həqiqətindən, Allahın elmindən xəbərsizdir. Zalimdir nə səbəblə? Allahın əmanətini hələ də Allaha qaytarmağı istəməyib. Allahın əmanətinə yüklənib. İndi, sevgili qardaşlarım, sevgili dinləyicilər, yəni bu söhbətimizlə əsas nə yöndə sizə bunu bölüşmək istəyirik ki, əgər bir insan Allaha təslim olmağı İslamın 5 şərti ilə düşünürsə, çox böyük bir yanlışlıq içərisindədir. Allah Teala Quran-ı Kərimdə 5 şərt yox, 7 şərtdən danışır. Yəni bu 5 şərti bilirik ki, namaz, oruc, zəkat, həc, bir kəlmə-i şəhadət və o biri iki dənə şərt hansılardır? Allaha ölmədən öncə ruhun Allaha təslimini qəlbən istəmək və bu devrin hidayətçisinə tabi olaraq onun verdiyi reseptlə nəfsimizin qəlbindəki xəstəliklərin müalicəsinə başlamaq. Bu 2 şərt olmadan bu 5 şərt də keçərli deyil, sevgili qardaşlarım, sevgili dinləyicilər. İndi bunu bir neçə əsr bundan öncədən ancaq Allah dostları bu həqiqətləri insanlarla bölüşüblər şeirlərində, qəzəllərində və bu günləri Mehdi Aleyhisselam, yəni bizim mürşidimiz, bizim tabi olduğumuz yəni bu devrin hidayətçisi bizə bu həqiqəti öyrədib və biz bunu 5 ilə yaxındır ki, yaşayırıq. Artıq yerimizdə dura bilmirik. Bir neçə qardaşlarımızla, yəni ki, bu gözəllikləri yaşayırıq. Hərəmizin öz işimiz, öz dünyəvi işlərimizdə, yəni işimiz də var, yəni çalışırıq da. Amma yenə də bu bildiyimiz, yaşadığımız, yəni devrin imamından öyrəndiyimiz bu həqiqəti sizlə bölüşmək məcburiyyətində olduğumuzu düşünərək bunu sizlə bölüşürük ki, İslam 5 şərti yox, 7 şərtdən ibarətdir. Allaha qovuşmağı diləmək, devrin hidayətçisinə tabi olmaq, yəni zikrə başlamaq, namaz qılmaq, oruç tutmaq, zəkat vermək, kəlmə-i şəhadət gətirmək və imkan olarsa həccə getmək. Yəni bu 7 şərti biz hal-hazırda devrin imamından öyrənirik və bunu sizlə bölüşürük. Və qaldı ki, təslimiyyət, İslam nədir? İslam, yenə də bir an öncə açıqladıq ki, insan 3 vücuddan ibarətdir. Bu, bir insanın müsəlman olması, yəni təslim olması, İslamı yaşaması, bu 5 şərti yerinə yetirmək yox, təslimiyyətləri yaşamaq. Yəni, 5 şərt bir vasitədir, hədəf deyil. Allah razı olsun. Yəni, bu 5 şərti bir insan ruhun təslimiyyətini dinləyir, ruhun təslimiyyətin Allaha istəyir ki, Allahım, mən ölmədən öncə əmanət verdiyin ruhumu sənə təslim eləmək istəyirəm deyə
qəlbdən bir dua ilə Allaha yönəlir, qəlbən bir diləklə Allaha yönəlir və bir 7-8 ay ərzində Allah Teala onu bu devrin hidayətçisinə çatdırır və ona tabi olur və 7-8 ay ərzində ruhu vücuddan ayrılaraq, tabi olduğun andan ruhu vücuddan ayrılaraq Allaha 7-8 ay ərzində gedir, təslim olur. Və bu birinci təslim. Yəni, bu günləri əsasda nə sualı vermək istəyərdim? Allah inşallah nəsib eləyər ki, sizinlə bir daha başqa görüşlərimizdə, başqa çəkilişlərimizdə görüşərik ki, bir insan əgər Allahın yoluna giribsə, ən azı 7-8 ay ərzində birinci təslimiyyəti yaşamalıdır. Yəni, ruhun Allaha təslimini yaşamalıdır. Ruhun Allaha təslimi yaşayan insan xoşbəxt olur, zevq içində olur, hər kəsi sevir, həmin insanların düşmanı olur. Amma günümüzə baxdığımız zaman İslam dövlətləri, nə qədər müsəlman dövlətləri tanıyırıq ki, hal-hazırda dava, müharibə içindədirlər bir-birləri ilə. Yəni, buna səbəb budur ki, insanlar 5 şərtlə Allahın yolunda olduqlarını zənn edirlər və Allahın hökmüymüş kimi hökm verirlər, insanları bir-birinə qırdırırlar. Amma bu günləri, sevgili dinləyicilər, İslam sevgidir, İslam xoşbəxtliyidir. Yəni, bu 7-8 ay ərzində bu xoşbəxtlik, bu sevgi mütləq yaşanır. Əgər siz də yaşamaq istəyirsinizsə, ey bizi dinləyən 5 şərti yerinə yetirən sevgili qardaşlarımız, bacılarımız, sevgili bütün xalqımız, əgər siz də xoşbəxt olmaq istəyirsinizsə, siz də həqiqətən də Allaha təslim olanlardan olmaq istəyirsinizsə, müxlis olmaq istəyirsinizsə, qəlbən ruhun Allaha təslimini diləyin. Sadəcə qəlbdən bir dilək, Allahım, ölmədən öncə əmanət verdiyin ruhumu sənə təslim eləmək istəyirəm. Nə olar, qəlbimə bax, qəlbim səni istəyir. Sadəcə bir tək bu dua ilə Allaha yönəldiyiniz zaman Allah Teala sizə bu gözəllikləri yaşadacaq. Həm ruhunuzu təslim eləyəcəksiniz Allaha, həm cisminizi Allaha təslim eləyəcəksiniz, yəni bu fizik bədəni, həm nəfsinizi, həm də azad iradənizi Allaha təslim eləyəcəksiniz və beləliklə İslam olacaqsınız. Allah razı olsun. Buyurun. Elçin müəllim, ikinci sualımız budur ki, İslamın 3 əsası olan vəhdət, tövhid və təslim nədir? Allah razı olsun. Bu günləri əsas da unutulan nöqtələrdən biri, hər kəs vəhdəti, tövhidi və təslimi yenə də 5 şərtdən ibarət olduğunu düşünürlər. Yəni, baxırıq ki, vəhdət deyəndə Allah Teala nəyi nəzərdə tutur? Vəhdət tək Allaha iman etmək. Kəhf surəsi 110-cu ayət kəlməsində Allah Teala buyurur ki, ilk dəfə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ilk dəfə insanlara verdiyi bir mesaj var ki, ayət kəlmələrdən, Kəhf surəsi 110-cu ayət kəlmə, orada buyurur ki, sizin ilahınızın bir tək ilah olduğu mənə vəhy edilir. Elə isə tək olan Allaha mülaki olun. Yəni, mülaki sözü ərəbcə deməkdir də, yəni qovuşmaq, ərəbcə mülaki mənasında, liqa olmaq, munib olmaq. Elə isə deyir, o Allaha, tək olan Allaha mülaki olun, ona qovuşun. Nəyiləri ilə qovuşacaqlar? Bu da 3-cü sırada olan İslamın 3 əsaslarından 3-cüsü təslimdir. Bizə, misal üçün, bir insan Allaha qovuşmağı diləyirsə, bütün yaradılmışları kənara qoyur və tək olan Allaha qovuşmağı diləyir. Tək olan Allaha qovuşmağı diləyənlərin
bir ara gətirdiyi, yəni yaratdıqları topluma, yəni bir ara toplanmalarına Allah Taala tövhid deyir. Yəni bu günləri baxsaq, hal-hazırda İslam 72 firqəyə bölünmüşdür. Yəni buna baxsaq, görürük ki, eyni bir firqədə, eyni bir firqənin sahibi olanlar belə bir-birlərini bəyənmirlər. Yəni, düşüncələri eynidir. Nə səbəblə eynidir? Allah Taala Rum surəsi 31-ci ayət kəlməsində buyurur ki, Allaha yönəlin, təqva sahibi olun və namaz qılın və müşriklərdən olmayın. Bu, Rum surəsi 32-ci ayət kəlməsində də Allah Taala o müşriklərdən olmayın ki, onlar dinlərində firqələrə ayrıldılar və qrup-qrup oldular. Hər qrup özündə olan elmlə fərahlanır. Bu insanlar Allaha yönəlmədikləri üçün, yəni ki, yönəlmək, Şura surəsi 13-cü ayət kəlməsində, Zümər surəsi 17-ci ayət kəlməsində və bir çox ayət kəlmələrdə yönəlməyin, yəni münib olmağın mənası Allaha qovuşmaq, yəni Allaha hidayət olmaq mənasındadır. Bu insanlar da eyni firqədə ola-ola, eyni qrupda ola-ola Allaha qovuşmağı diləmədikləri üçün eyni firqədə ola-ola bir-birlərini anlaya bilmirlər. Və bu bir ayrılığa gətirib çıxardır, heç bir zaman vəhdəti, tövhidi yaşaya bilmirlər. Bir insan da əgər vəhdəti, yəni tək Allaha iman eləməsə, tövhidi yaşaya bilmir, tövhidi yaşaya bilməyənlərdə, yəni ki, toplu şəkildə ola bilməyən insanlarda Allaha təslim ola bilmir. Yəni, İslamın 3 əsaslarından üçüncüsü olan təslim. Yenə də təslim yenə gəlir çıxır ki, təslim yenə nədir? Ruhun ölmədən öncə Allaha təslimi, fizik vücudun Allaha təslimi, nəfsimizin mənəvi xəstəliklərdən təmizlənib, təskiyə və tavsiyə olub Allaha təslimi və cüz'i iradəmizin Allaha təslimi. Yəni, bunların yaşanması, yenə də sevgili dinləyicilər bunu sizlə bölüşmək istəyirik ki, qəlbən Allaha qovuşmağı, ruhun ölmədən əvvəl Allaha təslim olmağını diləmədiyimiz müddətcə bu təslimiyyətləri yaşaya bilmirik. Nə qədər bir 80 il belə ömrümüz olsa, ibadətlərlə İslamın 5 şərtini yerinə yetirsək belə, yenə də biz qurtuluşa çata bilməyəcəyik. Çünki Allah Taala bizə, biz qalib bəla günündə dünyaya gəlmədən öncə Allaha, ruhumuzun Allaha təslim edəcəyimizə dair Rad surəsi 20-21-ci ayət kəlməsində söz vermişik. Fizik vücudumuzun Allaha təslimi barəsində qul olacağına dair Yasin 60-61-ci ayət kəlmələrində söz vermişik. Və Müddəssir surəsi 38, 39, 40-cı ayələrində nəfsimizin mənəvi xəstəliklərdən təmizlənib Allaha təslim olacağına dair Allaha söz vermişik. Və Maidə surəsi 7-ci ayələrində də və bir çox ayələrdə də cüz'i iradəmizin də Allaha təslim olacağına dair, yəni misaqımızı da yerinə yetirəcəyimizə dair Allaha söz vermişik. Allah Taala bizim nəfsimizdə olan xəstəliklərdən xəbərdar olduğu üçün, yəni özü yaratdığı üçün xəbərdardır və bu səbəblə Ashab surəsi 72-ci ayət kəlməsində bu sözü yerinə yetirir. Yəni bu sözü alır ki, Ashab surəsi 170-ci ayət kəlməsində Allah Taala insanlara, Adəm övladına buyurur və zürriyyətinə. Deyir ki, mən deyir, Adəmin zürriyyətini, Adəmin belindən çıxartdım və öz qatımda düzdüm və dedim ki, mən sizin Rəbbiniz miyəm? Və bütün Adəm əleyhissalam və bütün zürriyyəti, bəli, sən bizim Rəbbimizsən deyə buyurdu. Bütün insanlar, hər birimiz Allaha, ruhumuzun ölmədən öncə Allaha qovuşaraq təslim olması,
fizik vücudumuzun Allaha təslim olması və qul olması nəfsimizin xəstəliklərdən 19 dənə kin, nifrət, cəhalət, zən, zülüm, bu kimi çirkinliklərdən, xəstəliklərdən təmizlənib Allaha təslim olması və cüz'i iradəmizin də Allaha təslim olmasına dair Allaha söz vermişik. Bir insan nə səbəbinə 5 şərti yerinə yetirməklə qurtuluşa çata bilmir. Sevgili dinləyicilər, buranı çox diqqətlə dinləməyinizi xahiş edirəm ki, Allaha biz söz verməmişik gedib 5 şərti yerinə yetirəcək. Quran ayələrində heç bir ayət-kəlmə yoxdur ki, Quran-Kərimdə ki, biz Allaha söz vermişik ki, 5 şərt söz verirəm ki, yer üzərində gedəndən sonra 5 şərti yerinə yetirəcəm. Amma Quran-Kərimdə Allaha söz vermişik ki, ruhumuzu ölmədən öncə Allaha təslim eləyəcək. Və bəli, ruhumuzun da Allaha təslim olması üçün mütləq ibadətləri yerinə yetirməliyik ki, bu təslimiyyətləri yaşayaq. Biz demirik, ibadət eləmək olmaz, namaz qılmaq olmaz, zəkat vermək olmaz. Bunları da eləməliyik, amma təslimiyyəti diləmədən, hədəfi təyin eləmədən bir vasitədən istifadə eləmək sadəcə ortalıqda fırlanmağa bənzər, kuruq vurmağa bənzər. Nəyə bənzəyir? 5 şərti yerinə yetirmək bir misal verək. Yəni, hədəf təyin olunmadan elə bil ki, maşın, həyətdə bir maşın dayanıb, yanacağı yerində, təzə yağın içində maşın alıbsınız. Hədəfiniz yoxdur, hara gedəs. Gedib minirsən ona, fırlanırsan, məhləni bir kuruq attın, təzədən gəldin, saxladın. Bilmirsən, hara gedəsən. Mütləq hədəfin olmadığı üçün səni çöldə baş və müncür hadisə gələ bilər. Amma hədəf nədir? Hədəf Allaha ruhun ölmədən öncə təslimini diləməkdir. Qəlbən Allaha qovuşmağı istəməkdir. Qəlbən ruhun Allaha təslim olmağını dilədiyin zaman ondan sonra namaz qılacaqsan, oruç tutacaqsan, zəkat verəcəksən, kəlmə-i şəhadət gətirəcəksən və imkanın olarsa həccə gedəcəksən və bunları, bu ibadətləri yerinə yetirməklə Allaha təslim olacaqsan. Yəni, hədəfi təyin eləyəndən sonra vasitələrdə əməl eləyəcəksən. Bu günləri, bu sevgili dostumuzun elə sualında da vardı, bu günləri İslam yaşanırmı? Yəni, bundan öncəki. Bunların ən böyük səbəbkar, İslamın yaşanmamasına ən böyük səbəbkar kimlərdir? Bugünkü din adamlarımız. Bu devrin imamını tanımayan, ona hələ tabi olmayan din adamlarımızın bugünkü günü biz insanlara qoyduqları təhlükənin içərisindəyik. Böyük bir təhlükə. Hər kəs sıxıntı içindədir. Bütün ailələr sıxıntı içindədir. 3 gün evlənirlər, 3 gündən sonra bir də xəbər tutsan ki, artıq boşanırlar. Nədir axı buna səbəb? İnsanlar əl-ələ, könül-könül ola bilmirlər. Çünki ən böyük günahkarlar, ən böyük bu günləri, o Qasas surəsi 68-ci ayət kəlməsində Allah Taala buyurur ki, deyir, yaradan mənəm, yaratdıqlarımın içindən seçən mənəm, seçim haqqı yalnız mənə aiddir. Yəni, onlara seçim haqqı düşmür. Və bu günləri insanlar, biri gedir, hansısa bir ölkədə oxuyur, biri İlahiyyat Universitetini bitirir, haranı bitirir, ərəb dilini əzbərləməklə, hədis əzbərləməklə, kəlam əzbərləməklə bugünkü günü insanları uçurma aparırlar. Az bir qarşılığa rəğmən, yəni ki, pul qarşılığında, maddiyyat qarşılığında elm öyrənirlər və o öyrəndikləri elmi də kitablara çevrilərək, yəni əl yazmaların sataraq insanların yoldan azmasına səbəb olurlar. Və şeytanın da ən böyük tələsində olanlar bizim bugünkü günü hidayətin nə olduğunu bilməyən din adamlarımızdır. Biz də bu neçə ildə bu araşdırmaları axtardıq, biz də ibadət elədik, biz də 5 şərti yerinə yetirirdik, 2 il 5 şərti yerinə yetirdik, gecə gündüz ibadət elədik. Amma
heç bir huzur, heç bir xoşbəxtlik yaşaya bilmirdik. Və bu günlərdə %100 bilirik ki, hal-hazırda bizi dinləyən, izləyən sevgili tamaşaçılarımızın bilirik ki, 5 şərti yerinə yetirən heç kimsə Allahın yaşatdığı xoşbəxtliyi yaşaya bilməz. Nə bu dünya, nə dünyada xoşbəxtlik yaşaya bilməz, nə də axirətdə cənnətə girə bilməz. 5 şərt, sevgili dinləyicilər, qurtuluş deyil. Sadəcə qurtuluş, Zümər surəsi 17-ci ayət kəlməsində Allah Teala buyurur ki, onlar ki, tağuta qul olmaqdan içtinab etdilər, yəni qaçdılar. Çünki Allaha yönəldilər, Allaha qovuşmağı dilədilər. Onlara müjdələr vardır, elə isə o qullarımın müjdələr. Burada tağuta qul olmaqdan qaçmaq, yəni bu günləri tağutu əvəz edən insanlar İslamın 5 şərtini yerinə yetirirlər və öz elmlərini insanlara çatdırırlar, amma İslamın 5 şərtdən ibarət olduğunu insanlara təbliğ edirlər. Həmin insanlar tağutdur. Həmin insanlar o Fatır surəsi 5-ci ayət kəlməsində də olan Allah Teala buyurur ki, amandır dünya həyatı sizi aldatmasın və aldadıcılar da sizi Allah ilə aldatmasınlar. Və burada dünya həyatından aldananlar mütləq Allaha qovuşmağı diləməyənlərdir və aldadıcıların kimlər olduğunda Allah Teala başqa ayələrdə bizə açıqlayır ki, misal üçün Ahzab surəsi 66, 67, 68-ci ayələrində və bir çox ayələrdə, Araf surəsi 38-ci ayəsində Allah Teala buyurur ki, deyir, insanlar deyərlər ki, biz sadatlarımıza uyduq, dində öndə gedənlərimizə uyduq və bu günlərdə biz cəhənnəmdəyik. Və Mülk surəsi 8, 9, 10-cu ayələrində də keşkə biz də bir rəsulla bir yol tutsaydıq, bir devrin hidayətçisinə tabi olsaydıq deyə insanlar Allaha müraciət edirlər, peşmançılıqlarını bildirirlər. Gəlin sevgili dostlarım, sevgili qardaşlarım, əl-ələ, könül-könülə Allaha qovuşmağı diləyərək, Allahın bu devirdə olan, bu devrin imamı Mehdi Rəsula tabi olaraq, əl-ələ, könül-könülə sevgimizi yaşayaraq, mənəvi xəstəliklərdən qurtularaq, zaman keçdikcə qurtularaq Allaha doğru yol alaq. Düşünməyin ki, biz ibadətə qarşıyıq. Biz ibadətə qarşı deyirik. Biz sadəcə ruhun Allaha təslim olmasını diləmədən bir insanın 5 şərti yerinə yetirməklə qurtula bilməyəcəyini sizlə bölüşürük. O səbəblə ki, biz Allaha 5 şərti yerinə yetirməklə, 5 şərti yerinə yetirəcəyimizə dair Allaha söz verməmişik. Biz Allaha ruhumuzu, fizik vücudumuzu, nəfsimizi və cüzi iradəmizi, azad iradəmizi Allaha təslim edəcəyimizə dair Allaha söz vermişik. Onun üçün də sizdən də bir tək istəyimiz, Allah Taala'nın sizdən tələbi, sizin də təslimiyyətə gəlməyinizdir, sizin də bu sevgini, bu gözəlliyi yaşamağınızdır. Onun üçün də sevgili dinləyicilər, bu tövhid, vəhdət, tövhid və İslamı da təslim olmağı da sizlə bölüşdük. Başqa var idi nəsə? Abdülməlik, la ilahə illallah deyən cənnətə girərmi? Allah razı olsun. Bu da bugünkü günü unudulan, yəni ki, tam olaraq unudulan bir həqiqətin ardından gələn bir qavramdır ki, bunu insanlar düşünürlər ki, la ilahə illallah deməklə qurtuluş var. Amma heç bir, biz Quran-ı Kərimdə Hucurat surəsi 14-cü ayət kəriməyə nəzər salanda, orada ərəblər gəlirlər, Peyğəmbərimizə tabi olurlar, əlini öpürlər, yəni kəlmə-i şəhadət gətirib əlini öpürlər. O ayət kərimədə Allah Teala Həbibim, Allah Teala Peyğəmbərimiz buyurur ki, Həbibim,
Ərəblər dedilər ki, biz mömin olduq. Onlara de ki, siz mömin olmadınız. Yalnız İslam dairəsinə girdiniz. Yəni, buradan nə anlaşılır? Kəlmə-i şəhadət gətirdi. Canlı aləmlərə rəhmət olaraq göndərilmiş Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə tabi oldular. Onun önündə kəlmə-i şəhadət gətirdilər, amma Allah təala buyurdu ki, onlar mömin olmadılar. Nə səbəblə mömin olmadılar? Çünki ruhun ölmədən öncə vücudlarından ayrılaraq Allaha qovuşacağına iman eləmədilər. İman, Allah təala o insanlarda o imanın həqiqi qurtuluşa aparan olan imanın nə olduğunu açıqlayır. Bəqərə surəsi 46-cı ayət kəlməsində burada buyurur ki, o huşu sahibləri ki, ölmədən öncə Allaha qovuşacaqlarına və ölümlə də Allaha dönəcəklərinə yəqin hasil edərək inanırlar. Yəni, iman tək öləndən sonra Allaha qovuşacaq o anlayışını, onu bilmək, ona iman eləmək sayılmır. İman eləmək həm ölmədən öncə ruhun Allaha təslim olacağına iman eləmək, həm də ölümdən sonra, yəni qiyamətdən sonra Allahın hüzurunda, yəni məhşər meydanında fizik vücudumuz və nəfsimiz olaraq Allahın hüzurunda duracağımıza iman eləmək. Eynən İbrahim əleyhissalam həzrətlərinə bir gün Allah təala deyir ki, insanları dəvət elə, həqiqətə dəvət elə, yəni ki, öləndən sonra yenidən diriləcəyiniz gün gəlmədən Allaha dönün deyə əmr verir. İbrahim əleyhissalam buyurur ki, mən inanıram bu ölmədən öncə, öləndən sonra diriləcəyimizə, yəni qiyamətdən sonra diriləcəyimizə mən iman edirəm, amma qəlbimin mütmain olması üçün mənə bir işarə ver. Burada Allah Teala ayət kəlmədə keçir ki, İbrahim əleyhissalama buyurur ki, 4 dənə quş al və hərəsin başların hərəsin bir dağın başına qoy və kənara çəkir və kənardan gəl deyə çağır. Və onların sənin üzərinə gəldiyini, uçaraq sənin üzərinə gəldiyini görəcəksən. Və İbrahim əleyhissalam da Allahın əmrini yerinə yetirir, həmin quşları kəsir, qoyur, başlarının üzür qoyur, hərəsin bir vücudun bir dağın başına, bir başın bir dağın başına və kənara çəkilir, kənardan Allahın izni ilə gəl deyir. Və o quşun başı Allahın izni ilə gəl dediyinə görə Allahın yardımı ilə o quşun başı gelir, vücuduna qovuşur, o vücuduna birləşərək gəlir İbrahim əleyhissalama tərəf. İndi buradan nə anlaşılır? Yəni, bu ölmədən öncə Allaha təslim olmaq, iman bu ölmədən öncə Allaha təslim olmaqdadır. Ölmədən öncə təslim. Yəni, kafir belə öləndən sonra Allahın qovuşacağına, Allahın yanında olacağına iman eləyir. Amma sevgili dinləyicilər, həqiqi iman, yəni haqq iman ölmədən öncə əmanət verilən ruhun Allaha təslim edilməsinə iman etməkdir. Allah razı olsun. Yəni, bu səbəblə bu yəqinliyə çatırıq ki, əgər Peyğəmbərimizin canlı Peyğəmbərin əlini öpdülər, kəlmə-i şəhadət gətirdilər və Allah Teala onlar mömin olmadılar buyurdusa, deməli, kəlmə-i şəhadət gətirməklə mömin olmaq olmur. ehsan sahibi kul olmaqla mümin olunur. Allah razı olsun. Abdülməlim, sonuncu sualımız budur ki, Allah'a inanmaq, Allah'a inanıram demək insanı cənnətə apararmı? Allah razı olsun. O Allah'a inanmaq, Allah Teala Quran-ı Kerim'de inanmaq və buyurduğumuz kimi, yani söylediğimiz kimi, inanmaq öləndən sonra Allah'ın önündə olmağa inanmaqdır. İnanmaq ölmədən öncə Allah'a təslim olmağa inanmaqdır.
Yəni, ruhun ölmədən öncə Allaha təslim olmasına iman etməkdir. Amma insanı cənnətə aparacaq olan nədir? Sevgili dinləyicilər, insanı cənnətə aparacaq olan təqvadır. Yəni, insanın qəlbində Allahın sevgisini qazanır və Allahın sevgisini itirmək borusuna düşür. Yəni, daim həyəcan içində, sevgi içində olur ki, aman bir səhv eləməyim, Allahın mənə olan sevgisi azalar. Buna Allah Teala təqva deyir. Və Ənfal surəsi 29-cu ayət kəlməsində Allah Teala buyurur ki, ey iman edənlər, əgər təqva sahibi olsanız, Allah sizi Furqan sahibi qılar, günahlarınızı örtər və örtdüyü günahları məğfirət eləyər, yəni savaba çevirər. Yəni, buradan nə anlaşılır? Yəni, iman eləyən bir insandır. Yəni, insan iman eləyir. Mən Allaha iman eləyirəm deyir. Hər bir insan, yəni bugünkü günü hər hansısa bir boğmuş belə, yəni ən böyük bir zəlalət içində olan bir insan belə, yəni günah içində itib batan insan belə, ona belə sual versən ki, Allaha iman eləyirsən, deyir ki, bəli, mən Allaha iman edirəm, əstağfurullah, əstağfurullah, Allaha iman edilməzmi? Belə düşüncələr söyləyir. İndi onun o iman eləməyi, hələ onu o zibillikdən qurtarmayıbsa, hansı imanla danışırıq? Və bu günləri də insanlar əgər iman eləyirəm deyirsə, yəni ki, mən Allaha iman eləyirəm deyir, tutalım 3 ildir, 5 ildir Allaha yolundadır. Amma Allaha iman eləyir və ya da heç Allahın ibadətlərini eləmir. Sadəcə deyir ki, mən Allaha iman eləyirəm, qəlbim təmizdir, yetərlidir. Amma yox, yetərlidir, sevgili qardaşlarım. Allah Teala buyurur ki, yetərlidir. Biz bu elmi, bu devrin İmamı Mehdi Rəsuldan, devrin imamından bu elmi alırıq ki, onun Quran öyrətməsi ilə əminik, bu günləri əminik ki, iman eləyirəm deməklə heç bir insan Allahın cənnətinə girə bilməyəcək. Bilməyəcək. Sadəcə təqva sahibi olanlar, o Qaf surəsi 30-cu ayəsində də Allah Teala buyurur ki, cənnət təqva sahibləri üçün uzaq olmayaraq yaxınlaşdırıldı. Yəni, cənnətə gedəcək olan sadəcə insanların içərisində təqvalı olanlar, ibadət eləyənlər, zikr eləyənlər yox. Təqva, misal üçün, bir insan ola bilər, 2 cür insan ola bilər. Bu da Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədis şərifi ilə də uyğun gəlir. Bir gün deyirlər ki, Peyğəmbərimizdən soruşurlar ki, Peyğəmbərimiz özü sahabələrə buyurur ki, zaman gələcək ki, cənnətlik əməl eləyənlər cəhənnəmə girəcəklər, cəhənnəmlik əməl işləyənlər, cəhənnəmlik əməlin sahibi olanlar, yəni ki, pozğunluq işlərdə olanlar, zayi işlərdə insanlara ziyan verəsi işlərdə olan insanlar cənnətə girəcəklər. Qaydadır ki, sahabələr soruşur ki, bu necə olacaq bu insan neçə il, 80 il tutalım ömrün ancaq ibadətə həsr eləyir gecə-gündüz, biri də günah içindədir. İbadətə ömrün həsr eləyən insan cəhənnəmə gedir, zəlalət içində olan insan bir an içində cənnətə gedir. Burada açıqlama verir ki, bu insan ömür boyu günah içində olur, 80 il günah içində olur. Amma Allahın hidayətçisi ona dediyi zaman Allaha qovuşmağı istər, Allaha ölmədən öncə ruhun təslimi dilə, elmi olmadığına görə heç nəyə arxalanmır. Arxalanmır və qəlbən Allaha qovuşmağı diləyir. Və bu səbəblə Allah Teala Ənfal surəsi 29-cu ayəsində buyurduğu kimi, onlar deyir, əgər deyir, iman edənlər təqva sahibi olsanız, yəni Allaha qovuşmağı diləsəniz, təqva sahibi olarsınız. Təqva sahibi olsanız, Allah sizin günahlarınızı örtər. Allaha qovuşmağı diləyən insan həm təqva sahibi olur, həm də günahları örtülür. Günahları, 80 illik günahlar örtüldüyü üçün yerdə nə qalır? Heç olmasa 1-2 dənə savabı var, mütləq var.
Allaha qovuşmağı diləməsi belə bir savabdır. Ən böyük savabı qazanmış olur deyə gedəcək yeri olur cənnət. Amma bir insan 80 il ibadətdə olur, İslamın 5 şərtini yerinə yetirir, ona Allahın hidayətçisi, yəni necə ki bu devirdə devrin imamı gəlib, onu inkar edirlər, bugünkü günü tanımırlar, tanımaqları bir yana Allahdan belə soruşmurlar ki, bu günləri sənin hidayətçin kimdir, bizi sənət qovuşduracaq olan, təslim edəcək olan vəsilə kimdir, hələ soruşmurlar və inkar edirlər. Amma halbuki Allahın dəvətçisinə qəbul eləsələr, qəlbən, onlar da Allaha qovuşmağı diləsələr, 5 şərtin ötəsində qəlbən də Allaha qovuşmağı diləsələr, Allahın öz adı ilə Allah, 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 Allah deyə Allahı zikr eləsələr, onlar da qurtularlar. Bu qəlbən Allaha qovuşmağı diləmədikləri üçün 80 il 5 şərtə əməl edən insanlar diləmədikləri üçün müşrik adını alırlar. Rum surəsi 31-32-ci ayət kəlmə və Yunus surəsi 7-8-ci ayələrində də Allah təala buyurur ki, onlar ki bizə qovuşmağı diləməzlər, dünya həyatından razıdırlar və dünya ilə doyuma çatıblar. Onlar bizim ayələrimizdən qafil olanlardır. Və 8-ci ayət kəlməsində də, Yunus surəsinin 8-ci ayət kəlməsində də Allah təala davam edir. Həmin onların, Allaha qovuşmağı diləməyənlərin qazandıqları dərəcələr səbəbi ilə gedəcəkləri yer cəhənnəmdir deyə Allah təala buyurur. Yəni, nə əməlin sahibi olursan ol, əgər Allaha əzəldən verdiyin sözü yerinə yetirmirsən, Allaha qovuşmağı diləmirsən, ruhun təslimini Allahdan istəmirsən və devrin hidayətçisini axtarıb, araşdırıb, Allahdan soruşaraq ona tabi olmursan deyə, bütün elədiyin o 5 şərt həba olur. Buna da ayət kəlmələr, yüzlərlə ayət kəlmələr var. Qarşı günlərimizdə sizlərlə daha da yaxından görüşəcəyimizə iman edirik və devrimizin imamının duası ilə bugünkü mövzumuzu, bugünkü söhbətimizi tamamlamaq istəyirik. Sizləri çox, amma çox sevirik. Allah razı olsun.